Ondan sonra bir ay tane alsalar. Alkışlayanlar var olsun. Aziz qonaqlar, Toylar Kralı yarışmasının lap elə son mərhələlərinə qədər iştirakçısı olan Balakən Zaqatalanı təmsil edən Rəşid müəllim, bizim bu sənət aləmində ağsaqqalımız, yol göstərənimiz gəlib ki, Murad müəllimi təbrik eləsin bu xeyir işində, bu gözəl günündə. Xoş gəlib, mübarək olsun qədəmləri. İndi istərdik ki, Rəşid müəllim öz təbriklərini söyləsin. Həlim, buyur. Çox sağ olun, Mariz müəllim. Mən təbii ki, Murad mənim dostum. Dostluqdan əlavə çox gözəl bir sənətkar, çox kübar oğlan və yüksək mədəniyyətə malik olan bir oğlandır. Mən də bir gün elə bir cəncəllikdəyəm ki, Murad bunları yaxşı bilir. Ancaq özümə borc bildim ki, gəlin bu toyda bu cavanları mən təbrik eləyim. Allah sizi xoşbaxt eləsin, mənim balam. Sizlərə can sağlığı, xoşbaxtlıq arzulayırıq. Elə hiss edin ki, bir 5-10 dəqiqə oxuyacağım, elə hiss edin ki, elə bir toy boyu oxumuşam. Sağ olun. Və mən Akifə də göz aydını verirəm, bütün qovumlara göz aydını verirəm. Allah mübarək eləsin, təbii ki, bəy tərəfinə göz aydını verirəm. Allah mübarək eləsin, bu gündən sevinəsiz. Murad, mən öz mahallarımı oxumaq istəyirəm. Vağ-vağ var mı vağ-vağ? Doğru ver mənə. Cəmi 5 dəqiqə vaxtınızı alacağım. Hə. Bana görmüşəm, sevmişəm, istənəm sənə edim nə çarə. Görmüşəm, sevmişəm, istənəm sənə edim nə çarə. Yeah.
Sağ ol Hürgün Bey. Oğlanlarımız bey, beylerimiz atay olsun. Ay canım, ay canım.